Hayırlı olsun, değerli Uğur Yolu TV saytının izleyicileri. Biz hal-hazırda şehidimiz Qasımov İsmail Sadiqoğlunun ev muzeyindeyik. Allah şehidimizin şehadetini mübarek etsin. 44 günlük vətən müharibəsində Ali Başkomandanın çağırışına səs vererek, dəmir yumruq kimi birləşərək silaha sarılan bu qəhrəman oğlumuzu sizlərlə tanışdırmaq istəyirik. Qəhrəman oğlumuzu dünyaya gətirən bizim qəhrəman oğul anamız olan Mahirə ana sizlərin, yəni izləyicilərimizin qonağıdır. Allah anamıza səbir versin deyirəm. Vətənimizin başı sağ olsun deyirəm. Belə qəhrəman, qeyrətli oğul dünyaya gətirdiyi üçün Mahirə ananın qarşısında dərin ehtiramla baş əyirik. Allah anamıza səbir versin. Mahirə ana, izləyicilərimiz adından sizləri salamlayırıq. Və ilk öncə mən sizdən soruşmaq istəyirəm ki, İsmail sizin üçün necə oğul olub? İsmailim, məni belə efir üçün tərifləmək istəmirəm. Mənim İsmailim dəliqanlı uşağıydı. Çox dəliqanlı idi. Nə qədər dəliqanlı idisa, o qədər ürəyi yumşağıydı. Yəni ki, hər cəhət var idi da onda. Düzdür, atasız böyümüşdü. Oğlan uşağına atasız düz deyil, yəni. Onda, ona görə ki, o cəmiyyət içindədir. Ən çox da atasızlığı oğlanlar, oğlan uşaqları hiss edir. Onunla belə, yəni, o qədər qeyrətli namuslu idi ki, yəni, nə mənada? Evdən də çox qonşusun, bir dənəsinə yəni, qoymaz ki, gecə oldu, kimsə harasa, hansı qonşusa tək getsin, qızları, ailəsi, özü aparar, gətirər, nəysə alar, gətirər. Nə bilim, o dəliqanlı olduğu qədər də çox mehribanı idi. Mahirə ana, mən bilirəm ki, İsmailin soy kökü Qarabağa gedir, bağlanır. Bəlkə bu vətən eşli, vətən sevdası ilə ona öz kökündən gəlib. İsmaili belə vətənpərvər böyütmüşsünüz, biz sizə minnətdarıq. Amma İsmail necə oldu ki, mən bildiyimə görə xarici ölkədə yaşayırdı, yəni Azərbaycanda deyildi. Necə oldu ki, gəldi könüllü olaraq müharibəyə yollandı? Mən deyimsə ki, o həqiqətən bax, çox gözəl vurğuladın ki, onun düzdür, soy kökü deyəndə biz özümüz rayondayıq, mən özüm Bərdəliyəm. Həməşə ilə danışardıq, Şuşadan, Laçından, Kəlbəcərdən danışardıq. Mən Şuşada çox olmuşam. Uşaq vaxtı Şuşada çox olmuşam. Danışardıq, deyirdi, həm ona yaxşı da qoy olsun, inşallah torpağımızı alaq, gedərik, gəzərik, mən özüm aparacam səni. Çox heyflər olsun ki, yəni qismət olmadı. Ondan sonra da o özü düzdür. Yanvar ayından getmişdi Qazaxıstana. Biraz elə özü orada çağırmışdılar, getmişdi. İndi bu sayt hər yerdə var, internet hər yerdə var. Oradan bu bizim generalımız Polat Həşimovun apardığı müharibədəki şəhid olmuşdu. İsmail orada oturmadı. İsmail vətənə döndü. Diyanmadı. İsmail orada heç sakit olmadı. Hər zaman mən danışanda deyirdim ki, gəl, qayıt, gəl, deyirdi, yoxu, gəlməyəcəm. Hələ səni də gətirəcəm bura. Mən də orada elə işim alınmır, necə olmur. Birdən-birə dedi ki, gələcəm. Dedim, bu İsmail, nə yaxşı bəs gəlirsən sən? Yox, gələcəm bəs. Dedim, gəlmə. Anayam da, dedim, indi buranın vəziyyətini bilirim. Dedim, həm xəstəlik, həm yollar bağlıdır, həm də ki, müharibə zad olasıdır. Mənə qayıtdı ki, bu müharibədə bax, elə mən müharibəyə görə gələcəm. Yenə də mən nəsə əks elədim ki, yox, nə işim var belə. Dedə, nə danışlar? Polat Həşimovu öldürmək nə deməkdir? O erməniləri, daha üzr istəyirəm, yəni belə əməlli başlı hirslə, əsəblə onları hədələdi ki, mən müharibə işitmişəm ki, müharibə olacaq, gəlməliyəm. İsmail, etmə, eləmə, dedi, yox, mama. Nəysə, bu söhbət belə də qaldı. Hələ onda belə bir şey yox idi. Oradan qazilərə, Polat Həşimovun ətrafında olan o qalan qazi uşaqlara yardım atırdı, kartlarına köməkli eləyirdi.
Bunlarla səmimi münasibətdə olanda bunlar deyiblər ki, müharibə olacaq. Hə, bir də gördük, avqustun biri idi, gəldi. O yolların bağlı vaxtında, səfirliyə gedib dirənib, Qazaxıstanın səfirliyinə gedib dirənib, məcbur eləyib ki, bəs mən getməliyəm. Orada deyiblər ki, yol yoxdur. Görün, nə aləmdir, onların üstünə, yəni belə də, yəni, əsəbləşib ki, nətər, yəni, erməni gəlib Bakıya çıxacaq, mən buradan ora gedib çıxamayacağım. Bunu işlədi, onların üstünə. Deyiblər ki, yaxşı ondan. O şeylə də ondan sonra gəldi, çıxdı. Dedim, amma müharibə olar, gedəcəm. Olmasa, yenə də qayıdacam da, yəni. Burada nə var ki, yenə də qayıdacam. Elə oldu ki, daha elə sentyabrdan 21-də onu Pereküşkürə, həmlə taburuna təlim üçün apardılar. 27-sidəki məlum məsələdir ki, müharibə başladı. 29-u mən özüm belə zəylə demirdi, zəng deyilirdi. 29-u mənim mesajım yazdı. Mesajın yazıb ki, ana haqqını halal elə. İnşallah ki, qələbə ilə qayıdarıq. Amma şəhid də olsam arzumdur. Hər iki halda fəxr eləmir. Bunu mənə mesajda yazıb. Mən mesajı çox gec gördüm. Hə, onu götürdülər. Yəni, onun o mesajını telefonu qalmışdı bir müharibə dostunda. Ki, zaryatqada ki, qoymuşdu, arxa tərəfdə zaryatqada qoymuşdu ki, həmin o uşağı da tapşırmışdı ki, mən gedirəm, gələndə gətir, zaryatqa olsun, götür, gətir. Ondan elə o telefon qalmışdı o uşaqda. 7 aydan sonra o uşaq gəldi, çıxdı, ondan sonra yəni mən o mesajı gördüm. Müharibədə də yenə, inanırsız onun uşaqları var indi. Dostları var orada müharibədə, hansı ki indi də gəlirlər, gedirlər bizə. Deyirdilər ki, İsmaili heç cürə dayandıra bilmirdik. Yəni, bütün döyüşlərin hamısına yorğun da olmuş olsa, qayıdıb gəlmiş də olsa, bütün döyüşlərin hamısını yenə də özünü atırdı ki, yox, deyirdilər ki, sən indi gəlmirsən, keç dincəl, biraz yat yuxunu al. O əl çəkmirdi ki, yox, gedirəm, yenə də gedirəm. Yenə də bir dəstə toplanırdı ki, geçsin qabağa. Həmin o dəstələrdə yenə də gedirdi. Özdəki necə, uşaqların düzdür, biraz onlardan böyük idi. 30 yaşı vardı İsmailin. İndi o birilər əskər idilər. 18, 20, 22 yaşı olan uşaqların yanında, ətrafında çox idi. Bu, onlara həmişə belə ürək-dirək verirdi ki, siz qorxmayın da, yəni döyüşdən qorxmayaq, şəhid olmaqdan qorxmayaq. O, elə gözəl bir məqamdır ki, elə bir göz. Çünki özü Hacı Şahin bizim Kərbalağımız, Kərbala Hacı Şahinin yəni mozələrinə gedirdi, Məşəd Dadaşa gedirdi orada. Orada lövhədə adı da var, vurulur. Yəni oranın zəvvarı olub. Axırıncı dəfə nə vaxt danışmışdınız İsmailə? Axırıncı dəfə 5 oktyabrda. 5 oktyabrda nə dedi sizə? 5 oktyabrda dedi ki, Türdü, yenə də səng elədi, dedi, ana, bəs bacı ilə də danışdı ki, bəs ola bilər ki, bir-iki gün zəng eləməyim. Bir-iki üç gün zəng eləməyim, narahat olmayayım. Sonra dedi ki, yox, ümumiyyətlə zəng eləməsəm. Dedi, ümumiyyətlə zəng eləməsəm, zəng eləməsəm, narahat olmayayım. Ki, ay, İsmail, nə naradır? Bəs, yox da, çalış zəng elə. Dedi, ana, olur da bir dənə zariyyət qazat olmur, yəni zəng eləməsəm, narad olmayın, özüm zəng eləyəcəm. Axırıncı da belə o səsini onu deyilmiş. Hansı bölgədə şəhid olub? Füzulidə. Füzulidə. Cəbrailə döyüşüblər, su qovşanda döyüşüblər, uşaqlar hamısı mühasirəyə də düşmüşlər, oradan təzdən çıxıblar. Axırıncı dəfə Füzulidə 5-i gediblər deməli. 9-cu orada şəhid olmuşdur. Allah məkanların cənnət eləsin, məqamları uca olsun.
Değerli izleyicilerimiz, bildiğiniz gibi her zaman dövlətimiz, dövlətçiliyimizin diqqəti, qayğısı şəhid ailələrimizin üzərindədir. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun inşallah. Ana, hansı medalları var İsmailin? Cəbrail oğlunda var, Füzuli var, cəsur döyüşçü var. Vətən uğrunda da təhsil var. Bir də ki, təzə orden verdilər yenə. Üçüncü dərəcəli vətən uğrunda ordeni ilə, prezidentin sərəncamı ilə təltif olunub. Bildiyiniz kimi, dəyərli izləyicilərimiz, bax, İsmailin bizlərə əmanət, bir oğul övladı da var. Ana, biraz nəvənizdən də danışın. İsmailin uşaqlığına bənziyirmi nəvəniz? Eynən, eynən. İnanırsınız ki, eynən. Bütün onun elədiyi hərəkətləri, İsmail mənə anam deyirdi. Yəni, ana demirdi, anam deyirdi. İndi cəsur da mənə deyir, nənəm. Elə bil, o necə onun hərəkəti var, necə onun xasiyyəti var, indi demirəm, yəni. Bütün hamısı inanın ki, İsmail cəsurdadır. Bütün onun istiqanlığı, oturur, deyir ki, deyir nənə, mən atamı görmək istəyirəm indi. 2 il, inarsız o 2 ilə elə böyüdü ki, İndi 7-ci sinifdə oxuyur. Maşallah. Sağ olun, 12 yaşı var, 7-ci sinifdə oxuyur indi. O 2 ilə elə böyüdü ki, inanın ki. Dərsləri necə oxuyur? Şükür Allaha ki, şükür. Sumqayıtda liseydə oxuyur. Şükür Allaha, yaxşıdır. Biraz hələ atasına qoşulan mahnı da var. Ruslan Səfəroğlu da o mahnını yazıb onun üçün bəstələyib. Elə Ruslan Səfəroğlu ilə də duet oxuyublar. Çox gözəl də alınıb. Hə, biraz elə bir ki, musiqiyə də meyillidir. Elə Ruslan Səfəroğlu da deyir ki, yəni biraz götürümlüdür, biraz meyillidir, qabiliyyəti də var. Nə bilim, mən istəyərəm ki, əslində o biraz... Ciddi bir işlə, ciddi bir məktəblə məşğul olsun. İnşallah ki. Mən inanıram, güvənirəm ki, cəsurda adından göründüyü kimi elə o qəhrəman gizirimiz İsmailin adına layiqli bir övlad olacaq, bir oğul olacaq, atasının yolunu davam etdirəcək. Mən buna güvənirəm, inanıram ki, hər zaman sizin də diqqətiniz, qayğınız o oğulun üstündə, o İsmailin davamçısı olan balaca cəsurun üstündə olacaq. O qədər uşaq sevən idi ki. Bacısının uşaqları var. İndi o qədər onlarla, yəni münasibətdə belə olub ki, hər zaman onlarla. Çox uşaq sevən idi. İndi uşaq deyir ki, gedir məzarın üstünə gedəndə, bu bacımın da qızımın balası. Gedəndə deyir, dayı salam nə tərsən? Deyirəm ki, dayı hardadır? Deyir, ulduzdadır, günəşdədir deyir. Günəşdədir. Elə İsmail kimi oğullarımız Qarabağın səmasında günəş kimi parladılar, ulduzlar kimi işıq saçdılar, doğma Qarabağımızı 30 ildən sonra azad etdilər. Biz qəlbində vətən eşqi olan qəhrəman oğullarımızın hər biri ilə qürur duyuruq. Allah məkanların, cənnət məqamlarını uca etsin. Dəyərli izləyicilərimiz, bax bu oğulların heç biri Qarabağ torpağını görməsələr belə, Qarabağ torpağının həsrəti ilə yaşadılar. Qarabağ torpağında şəhadətə yüksəldilər. O torpağın uğrunda şəhidlik zirvəsinə ucaldılar. Doğma Qarabağımızı bizlərə bəxş elədilər. Gələcək nəsillərə bəxş elədilər. İsmail deyərdim, ona görə şəhid oldu ki, oğlu cəsurun timsalında bütün övladlar gələcəkdə xoşbəxt, firavan yaşasınlar. Allah məkanların cənnət, məqamların uca etsin inşallah. Biz hal-hazırda İsmailin ev muzeyindəyik. Şəhidlər ölməz, vətən bölünməz. Mahirə anamıza Allahdan səbir diləyək. Var olsun Azərbaycanımızın qəhrəman igid oğulları.